Salam dostlar, hər vaxtınız xeyir olsun oyun sevərlər. Hər kəsin yeni ilini, dünya qalan həmrəlik günü münasibətilə hamı hər kəsi təbrik edirəm. Xoş gördük sizləri kanalımda. Bugünkü oyunumuz Far Cry 4 bölüm 24. Qaldığımız yerdən davam eləyək. Okey. İndi Xörkün yanına gedirik sürət xəttində. Bir də görə önəmi sevər edə bilər. Эй, брат! Такое в общем дело. Я искал последнюю статую. И тебя поймали, так? Вроде того. Я залез в грузовик, чтобы найти статую. Но Бонго второй рано заложил взрывчатку. Я застрял, тачка едет, и спрыгнуть не могу, потому что не нашел статую. А если водитель остановится, то бум! Трансформеры 8! Ты там сценарий пишешь? Чувак, дай моим Нео, ты же умеешь летать. Я знаю, где есть крутой мини-вертолет. Одежду и мотоцикл. Нашел вертолет и лечу к тебе. Чувак, ты потрясающий. Статуи не нашел пока. И помни, грузовик не должен остановиться. Окей. Хорка, кемей лазымды. Дир, ахрынцы, шей, хейкелин данзы гетмиштим. И грузовка гирдим ахтармага ки, грузовка дир бомба коймуштим. И дир, эгер шей, дир, грузовик хартысы сахласа, мен дир партия язам, сазам гуя, конкрет дир, кемей гел. Дир, гел, özüvü çatdır. Дир, bir tane yer var. Bir tane yer var. Orada vertolyot var. Bak, həmin bu olduğumuz yerdir ki, burada vertolyot var. Kanka, bomba vertolyotu. Bir de vertolyotu getir, gel. Işığı inan. O öyle bir idare etməni özüm əlimə götürməliyim. Kamazın idare etməsini. Mən böyle başa düşünürüm. Okey, gedək. Əvvəlcə bu otu götürək. Yaşıl ot bildiğiniz kimi zilyonlu list. Bizə canımız verir, can verir. İğne vurmak için. Okey, gedək. İnsanı yerine getirək. Kamaz buradadır. Aha, sen görürüm, gör. Ты как? Чувак, как тебе удалось не попасть под пропеллер? Расскажи. Статуя у тебя? Нет, брат. Вечер дышан дади, ёх, сан дир сюрина. Сюрдышан сюрим да. Мотор целься! Газку прибавь, что ли? Так, газу, братан! Газ вер, газ вер, газ вер.
Sağlasa maşında bomba var, partlayacak. Ona göre tam süratle irəli. Okey, sürürük konkret. Xırk da arxada heykəl axtarır. Yo, prima çel. Qəşəng. Sür, sür, sür. Gazku pribav, что ли? Sür. Qəşəng. Qəşəng. Yolda nə varsa hamısını da avtomatik təmizləməliyik. Gözü. O, блин. Больше молоко не пью. Öldürdüm yazıqlar. Отлично. Теперь я и коровьим богам враг. Ага. А вот в него лучше не врезаться. Ardaydı o yer. Az qalıb. Sür. Nə oldun? Tapmadın sən heykəli? Tapmadın heykəli. Bala, nə oldu? Partlayacaq. Partlayacaq. Nə, nəşəl? Heykəl tapdı qəşəng. Qəşəng. Gələ körpün yanına, ay körp qalıbdırsan, qəşəldə gizləmiz. Sulanıb bura, okey. Чувачела! Я, короче, нашел третью статую. И теперь обезьяний бог должен нас простить. Слышь меня, обезьяний бог? Нас? Ага, тату-братья всегда вместе. Почему ты так меня зовешь? Тату-связь, чел. Нет у меня никаких тату. Кровные узы, чел. У меня есть татуха, меня и Джейсона, меня и Джека. А на спине будем я и Аджай. Ты Джей! Второе круче! Отпад! Аджай начинается с А. Чувак, это все детали. Так вот, отныне ты лучший тату-брат из всех тату-братьев. Так вот, отныне ты лучший тату-брат из всех тату-братьев. Но мне удачи. Не помешает. Бывай. Окей. Okay. Mən belə başa düşdüm ki, bundan qabaqki Far Cry 3-də bu var idi, Hörk var idi. Deməli, Far Cry 2-də də bu olub ki, 3-cü acay idi, bel acay, səndir adı, belmə yazıcam, belə bir. Okey, başa düşdüm, deməli, Hörkün hissəsini keçdik. Hörkün hissəsini keçdik, indi nəyək, indi... Mən qabağa gedək, onu götürək. Yerdə qalan avampostlar yoxdur, onları da açaq. Avampostları açaq. Yeşiyin içini götürək. Okey, ayda bu konkret partladan zaman. Partladanlardan. Okey. Sən də götürdük, indi bilirək. Avamposta təyin edək, gedik həmin avamposta ələ keçirək. Okey. Kartaya girək, xəritəmizə girək. Ən yaxın avampost bizə budur. Bura gedirik. Avampostu ələ keçirək üçün maşın gəlir. Bizə bu lazım. Bizə bu lazım. Ay, düşmə, düşmə, yalvarıram. Ay, düşdü.
içki suyun içine bizi bir bak. Ne diyor? Ama yine gelir. Ne ola bu da gidelim suyun içine. Tabi yan görek. Aa gelir. Hadi. Yani görek yan. Ağada değil mi yan? Aa orada değil mi yan? Yok, o kamazı da minsem deyicek gideyim yani apar şeye. O bir avam. Ona göre bir yolumuza gidek. Kaç metre kaldı? 500 metre zibil. Onda maşın zaptı. 500 metremiz kaldı avam posta. Deneyimli ki maşın saklamalıyız. Çünkü piyada. Piyada. Artı 400 metremiz kaldı. Okay. Hayda ne oldu? Niye öldün? Zibila. Uca bu tərəfin sniperistlərinə fikir verin, konkret güclüdürlər. Üç güllüyə həll edir, amma o tərəfin sniperisi tutuzdura bilmirdi. Arada vuranda vururdu. Bu bir tərəfdə olan. O, qərb tərəfdə olan kiratdı. Amma şərq tərəfdə olan kirat konkret uca Peygamberin öz ərazisi deyə konkret buradakı sniperistlər güclüdür. Okey, eybi yox. Öldük, eybi yox. Əhval ruhəmizi körləməyək. Minəy maşına. Gittik. Заслужили смерть. Окей, где сен öldürəyə əvvəlcə. Gizli şəkildə. Мы потеряли много убийц. Почти никого не могу найти. Gelme fikrim var yani. Dayanmayacak üstüme geldi. Yok dayandı. Gel buraya göre. Ben de gördüm ben sana. Okey. Nerede tutuluyor suya? Şimdi kaldı.
летит кого-то. Oldu mu ne? Burada var. Sen de kaldırak gizlince. Şu hemerimiz yok sende. Demek. Я столько живу в Герате. Ой-ой-ой-ой-ой-ой. От закрытой шахты приказано держаться подальше. Новые жертвы нам не нужны. Gəlir, xoş gəlir. Gəl üstümə. Gəl, gəl. Sən də oradasan, bu burada. Bütün siqnalizatların hamısını söndürdük. Yəni, Trivoga çağıra bilməyəcəklər. Şu bunu götürək. И убить. Vəziyyətimiz batdı. Konkret batdı. Sakit rəlləmək istəyirdik, alınmadı. Meniyək. Bəxtimiz yoxdur da, ana. Okey, buna da şükür, əsas o da avampost bizdədir. Avampost bizdədir. Aa, elə gəlmişkən bu misiyanı da yerinə yetirək. Мистер Шифон, мистер Шифон, я готов идти за шкурой медведя. О, прояви натуру хищника, Аджай. Грубого, прямолинейного, горного зверя первозданной свирепости. Ага. Правда? Вот уж не думал, что я похож на медведя. Такое не зависит от наших желаний. Зверь ждет в пещере рядом со старой лачугой. Будни, Аджай. Ayını öldürməyə gedir, biletli olan aydı. Aha.
говорит, с вами Протарон Матару. Сейчас объясню ситуацию. Собал поставил все на эту девочку, Мхадру. Знаете, они многовато ответственности для подростка. Но я бы этим воспользовался. Я же представьте, вам 12 лет, и считают вас богиней. Вы можете приходить к людям. Az kalıp 70 metremiz kalmadı. 60, 50, 40, 30, 20, 10, 0. Geldik. Tarafsızda ne var? Aynı ovlamağa gedək. Bu adı ay değil, diyorum da bu adı gördüğümüz aydı. Adı gördüğümüz aydı bu. Canavarı öldürüp hemen ayı. Aha. Говорят, леопард опять напал на кого-то у водопада. Третий раз за неделю. Adam meyitleri. Oy boy. Ala kaçtı. Medved! İnceldiğin kakaş! Ha ataş! Okey, red ki medvede gördünüz. Normal medvede 3-4 külle vurup ölür ama buna 8 dene vurdu. Tamam mı dene? Böyle 8-9. Gele bir ayı götürmeyi, vahşi bir şeydi. Bu da red ki ayı. Şöp, red medimiz hazırdı. Silahımı geri kaytar. Okey. Şu yemek girilir, izgatol hazırlayaq. Sumkamız 120 dən predmet götürebilirdi. 120 dən neyse de bir şeyler. Yaşam işte diye. İndi bunu ses katol eləndən sonra 4'dən 4 eləndən sonra 120'den 30 adet artacak, 150 olacak. Okey, eləyək. Şu, bütün kolleksiyaları yığdı demək olar ki, ama birinden başka. Aha, birinden başka. 10 dən print, 4 şeydən printmetlerden, sumkalarımız, nəmzir, zibil. 9 hazırda biri qalıb. Okey, gedək növbəti avamposta. Avamposta baxın, qırmızı indi yaşıyoruz, yaşıllaşdı. Hələ keçirdi yavan postu, yaşlılaşdı. Növbət avan postumuz buradadır. Yaxşı, minəyim başına. Necə metrdir oradan ora? 1066 metr. Vav, nə gözəl. Konkret. Maşanımız niyə belə oldu? Getdik, getdik. Köhnə maşın olaraq bu yerdə qaldı. Gəlmək. Gəlmək.
старом мотаре, да, ячь. Куда на район ваш? Пулу кем верезек? Чумайли лед. Если бы не ты, не знаю, что бы со мной было. Сам верезек. Спасибо. Смерть по этому мину! Кетич. Окей, рельеч. 200 метр, 100 метр, 500 метр. Metr ən rahat yolu uçmaq, başqa variantı yox. 400 metr. Heç olmasa 200 metrə qədər çataq. Aha. Bu da çətin, 300 metr ola olmaz. Bilirəm də. Vay vay vay. Amma evi yox. Evi yox. Yenə 300 metr qaldı. 300 metr. Yaxınlaşırıq. Davay. Oy oy oy. Hamımız hazır. Geçek. Abskat. Abskat. Şunun lazımın ne varsa götürelim. Bu elgiye en azından. Bizde yoksa kal. Abi bir çek. Ay ne inirsen. Hala. Qidrətli ol da burdan. Bir dənə yer tapıb çıxa bilməyəcək də biz burdan ora. Ha, özü bəbir arxamızdadır. Arxadan bəbir səçir. Darım, matarım, ne var? Bize bir dengi yeter. Ha bunu boyun yere sokmayayım ben. Ha bunu boyun yere sok. Aha şükür, şükür, şükür. Qəşək Avampor Başqa kim var? Okey Yeah.
Okey, hazır. Hazır. Не тупите, Штофан! Тут ничего нет! Поймайте убийцу! Быстро! Я вам идёт санир. Ну где он? Не вижу! Хитрожопый, да? Я тебя найду! Хорошо, я чинил сигнал здесь, что не люблю. Bir de buradan biz ne indirik? Getirik bura. Görsen bir. Görsenmişti az kala. Ha niye bu signalize sana? Çok saniye. Okey, qasağı yerimizdə işək. Bunları dənləmişəm, görsənir. Dənləmişəm bunları. Tamam, posta götürdüler ve götürdük ve benden haberleri olmadı. Sniper konkret beğendiğim silah. Uzaqdan durur. Kimi ruhuna indirmesin sen de. Ay bırak. Ataş. Tamam, posta böyle getdi. Da çok bağışlayayım ben üzgünüm. Çok üzgünüm. Çok. Yəni, mən bilə-bilə vurmurdum sizə. Oyunun gedişatı belədir ona görə. Oyunun gedişatına görə vururdum. Çox özür dilərim, hesab edin. Mənliyi deyildi yəni. Başqa nədə var? Mənliyi deyil, yəni oyunun gedişatına görə belədisinə oynamalıyam. So sorry. Sen de götürdük. Haradadır bu çelengimiz bizim. Hanı bu yeşiğimiz? Yeşiği gösterir ama özü yoktur. Başı buradadır yeşik. Ha buradadır geçen. 10.000 Satırıq, hamısını satırıq. Pul gəlsin. Əsas puldur, money, your money, his money, her money, its money, their money, our money.
Окей, Четыре. İndiyse, bakalım burada temizlendi. Hoppa kaşı, yerde kaldın içsene. Bir tane, iki tane avampost kaldı. O iki avampostu da Longin'in zadaçasında, Longin'in zadaçasını yerine yetirerek ilk yede götürerek böyle diyerek, yani terörlük. Başka variant, net o. Okey, iki avantası bir tane de Bagel'ın öz krepmesi kaldı. Okey. Üzü bela, okey. Okey millet, bir daha bayramımızı təbrik edirəm. Yeni ilinizi və dünya azmaları həmrə gül münasibətlə hamınızı, hər kəsinizi təbrik edirəm, hər kəsi. İnşallah bu il yox demirəm, ümumiyyətlə 2018 demirəm, inşallah ömrünüzdə olan, əbədi həyatınızda olan, yəni son nəfəsinizdə kimi gedən həyat, ömür ürəyiniz istədiyi kimi olsun, xoşbəxt olun. Allah daima bizim yanımızda olsun, şeytanı bizlərdən uzaq eləsin və hətta bizi özümüzlə tək başına buraxmasın. Ay Allah, arxada pələk var, geri idi, canavar var, geri idi, çıxıb gedin də. Görürsünüz, burada dua eləyirəm, gizli bəsərlər ha. Getdiniz? Hə, getdilər. Nəzə, ocaq dağlara baxaq. Hə, ətəqət sinamaranı yeri deyəliyim, konkret dua eləyirəm. Allah dağından, yəni arzu etmirəm, arzu etmək günahdır. Yəni istəyirəm, dua edirəm, inanıram ki, belə olacaq. Allah hamımızın köməyi olsun və yaxşı insanların daima yanında olsun və pis insanlara hidayət eləsin, onlar da yaxşılığa doğru yönəlsinlər. Düzə oyun kanalı, biraz dua elədim. Yəni səmimi insanlar. İçimdən gələn istəyər deyirəm, Allah hər kəsin yardımcısı olsun. Çəkin də, imkan vermirsiniz burada 2 dəqiqə dua eləyək. Bura gəlin görək, bura gələ. Bura gəl, görmə. Bura gəl, bura gəl. Sənin böyüdün ağzını, imkan vermirsiniz. O, bura hara qaçdı, şərəfsiz. Bura qaçdım, bura gəl, görüm. Bura gəl, görüm. Bura gəl, görüm. Bim. Hara qaçdım. Aha, buradasın, ay. Qaç, səsulu! Zındır, oğlum! Bələr! Şərəfsiz! İmkan vermədi 2 dəqiqə dua eləyəm, bələr! Bələr! Əl! Hamısın boşaldadın, hamısın, ağzının içindən, ağzından asıram, ağzından. Havay! Havay! Hala, hala, şərə, hala, bak buyruğum, hala, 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 hala. Əl, sənin mən, sən ağzını çıxdın, bələr! Öldün sən də, gəl bana görən, sən də biraz meydbəş deyim. Qalan günlərdə sən meydbə qoyun. Sənə böyük günlər, adam ki, böyük günlər, bələk. Ofayt incəldim, ürəyim hirsim soyulur. Hirsim konkret soyulur. Bağışçının üzəri hesab edən emeçlarıma qapıldım bir anlıq. Neysə, Allah tala hər kəsin yardımcısı olsun, inşallah əbədi ömrü boyu istədiyiniz xoşbəxt olasınız. Ən əsas həyatda nədə can sağlığı, canınız sağlam olsun. Birinci növbədə, ilk növbədə bütün yaxınlarınızın, əzizlərinizin canınız sağlam olsun. Allah taladan istəyirəm. İkinci, hamınız xoşbəxt. Üçüncü isə, bəzi insanların pulda gözü olmur, amma o kim ki deyirəm, mənim pulda gözüm yox. Ey qardaş, pul bilsən nədir? Pul hər şey olmasa da, yəni hər şey yox, özür istəyirəm, hər şey yox. Pul 80% həyatının önəmli bir hissəsidir də. Hər şeyin, yəni, hər əl atırsan puldur, puldur, puldur. Yəni, pullu olasın inşallah. Nəysə, çox artıq əski danışmayım. Videolarımı bəyənin, şərhlər yazın, videolarımı bütün hansı sosial şəbəkələrə girsə, videolarımı Facebook, YouTube üzərindən həmin sosial şəbəkələrə, həmcə sosial sözündə çalışıram. Sosial şəbəkələrdə paylaşın ki, videolarım tanıtılsın. YouTuber, bloggerlərə köməkli eləyin, dəstək olun bizlərə və ən əsası da, yəni, kanalıma abunə olun, çox-çox xarş edirəm kanalıma abunə olun, kanalımı da paylaşın, hər yanda qov yayılsın. Belə, bu qədər bir daha bayramımız mübarək, növbəti bölümdə görüşənə dək, özünüzə yaxşı baxın, Allah amanında.